Gəlib çatdıq Xan Lənkərana. Elə gələr gəlməz dedim birinci gedək bazara səhər tezdən. Bazarda maşallah həyat qaynayır. İnşallah. Hoş gəlmisən Lənkərana. Çox sağ olun. Çox sağ olun aynən. Qurban. Bazar olsun. Bərəkətli olsun inşallah. Allah razı qalsın. Allah köməyin olsun. Çox sağ ol. Deyir ki, məndən bazarı qeyd edirəm, ay nənə, səndə kartof soğan yoxdur, axı kartof soğan lazımdır. Deyir, Bakıda yoxdur. Dilinə qurban, ay nənə. Sağ ol, həmişə belə gələsən bir tərəfə. Sağ ol, Allah razı olsun. Bərəkətli olsun. Sağ ol, mənim gözəl qızım, necəsiz mən bulam. Sağ ol, sizə qurban. Sağ ol, mənim qızım. Ay ki nə, öz həyatınındır. Öz həyatımındır, bir mata verirəm nənə. Bərəkətli olsun. Nənə, talışça necəsən, çıxoşdur? Çıxoş. Çokoş. Ha, kefe çokoş. Kefe çoko. Çoko. Çokoş. Çokoş. Ha. Soruşacağıyla birden lazım olsa birden. Kefe çokoş. Kefe çokoş ha nene. Yaşayam. Çok sağ ol. Hoşbaxt olasın. Can sağlığı size uzun ömür diliyorum. Güzel balam, kaşeng balam. Allah ruzunuzu bol eresin ay nene. Pazar olsun, pazar olsun. Ne istiyorsun siz için çökün verin. Sana kurban olun, çok sağ ol nene. Bereketli olsun, başa dönün. Mən bu bazarı gəzəndə rəsmən stres atıram. Çünki o qədər müsbət enerjili insanlar var burada ki, nənələrimiz şirin-şirin danışır, adam elə istəyir, həqiqətən də yorğunluğum çıxdı, iş yol yorğunluğum hiss olunmur. Necəsiz bazar olsun. Çox sağ olun. Bizə qəşən pomidor yığın. Başsın, nə qədər? Xiyar yığın, hərəsinə 1 kilo, 1 kilo. Çamadana yerləşsin. Biz bu bazarığı Lənkəranda ehtiyacı olan bir ailəyə, hansı ki ya tək nənədir? Mən də sizə, yəni ürəyinizə görə Allah qabili, mən də ürəklə deyirəm. Adınız nədir? İsmaildir. İsmail qardaş. Çıxış ki nə? Çıxışım. Açıcım da bu qardaşım, xırıcını soxlandım, bəkərdim. Məktəbər olacaq. Nədir, necə nədir? Necəsiz, çox sağ ol. Mənəni çox istəyirəm. Allah ki, Allah səni sevindirsin. Allah razı olsun. Sənə qurban olun, gəl gedək bizə. O sizə qurban olun. Bunun hörüklərinə. Bax, mənim hörüyüm dedi. Ooo, qıza. Sənə qurban olaram mən. İyi qıza. Mən sizə qurban. Neçə ilə yan yana qurban olursunuz? Bunu oğlarsan bizə. Sənə qurban. Gedək Lənkəran, yuxarı nədir? O sənə qurban, başqa vaxt inşallah. O başdı. Adınız necə oldu? Şamama. Şamama xanım. Neçə ildir yan-yana oturursunuz bu xanımla? Çoxdur. Çoxdur. 20 ildir. Xoş gəlibsiniz. Necəsiniz? Çox sağ olun. Lənkərandansınız? Xeyr, Astaradan. Astaradansınız. Siz də tanışsınız. Bəli, tanış olasınız. Başdır, qurban. Mən sizə qurban. Həmişə siz gəl. Həmişə siz gəl. Gedərin qonağımız olun. Çox sağ olun. Təşəkkür edirəm. Hansı bir ailəyə, ehtiyac olan bir ailəyə gedirik qonaq, bunu kömək məqsədilə aparırıq. Alim qardaş da toyuq və bu şirniyyatı pay verdi. Çox sağ olun. Allah bazar versin, Allah ruzumuzu bol eləsin. Gəldim xanım nənəmin ziyarətinə. Bir əsr yaşı olan xanım nənə. Ay nənə, çıxış! Kinə çıxış! Şükür, bəqədər. Hanı, gizlədi. Uy, sənə, uy, ay nənə, sənə qurban ol. Bax, birindin iki tolu şəkinədir. Bax, buradan birindin iki tolu şəkinədir, yoxsa belə bilinmirdi. Həmişə sən gələcəm. Uy, qıza. Sənin gələn yolları var, nənə qurban. Çıxış, ay nənə. Nənə qurban olsun, nənə. Mən sizə qurban. Allah sizi bir-birinizə və bizə çox görməsin. Amin. Amin, artıq hazırdır hər şey. 50 il var bu qruplar. 50 ildən çoxdur bu qruplar. Hə, 50 ildən çoxdur. Öz ananız da oxuyan olur. Anamız da, atamız da. Atamız deyərdi, talusa. Basa bar zəbən desə, van bakam təni, van bakam təni, bala, van bakam təni. Östəşinə cunisə, ham bakam təni, ham bakam təni, bala, ham bakam təni. Bülbüli həndi, nəzəmi çəndi, həm bülbül bağand aşıqin bəti. Thank you.
aşığım ben.